Bilirsiniz, indi bu silahlanma mahnının bir hissəsi Ermənistan üçün zəruriyyətdir. Xüsusən də zəruriyyət o 44 günlük müharibədən sonra yarandı ki, bilirsiniz də 12 min Ferrari ilə bütün hərbi texnika arsenalın 60%-ni devr edib qaçdılar ərazilərimizdə. Bir boşluq var, doldurmalılar bir başqa. Amma bilirsiniz bu hissəsində necə ikili oynayırlar? Silahlanmanın üzərindən də siyasətdə ikili oynayırlar. Deyirlər ki, Ermənistan bu gün üçün müdafiə silahları alır. Yəni bunu sanki bu cəmiyyətləri özlərini inandırıblar. Bizə də buna inandırmaq istəyirlər ki, Ermənistanın bu Fransa üzərindən arsenalına silahlanmaya daxil edilən silahları sırf Ermənistanın özünün təhlükəsizliyidir. Mən bu ayında hərbi paritet güc nisbətini bu ən azından Ermənistanın silahlı qüvvələrinin gücünün nəyə gətirmək istədiyini bildiyim üçün Ermənistan sırf sahədə atdıqları addım revanşizmə hazırlanmanın elementləridir. Revanşizmə hazırlanan elementlərində kim dəstəkləyir? İlkin mərhələdə Fransa dəstəkləyir, arxasından Hindistan gələcək. Hindistanla da bilirsiniz ki, 1 milyard dollarlıq bir hərbi texniki dəstəyin müqabiləsi var. Demək ki, yeni riyakarlıq edirlər. Əslində baxanda müharibələrdə atədən sülh sazişi deyəndə masaya oturanda məğlub tərəf qalib tərəfin şərtlərini qəbul edir. Digər ölkələrin də bildiyi zəmanəti ilə sülh sazişi bağlanır. Ermənistan indi bu boşluqdan da istifadə edərək ki, nə sülh sazişi, nə müharibə, nə sülh vəziyyətindəyik. Həmin o proses boşluğu 3 il bunu davam etdilər. Bu antiterora qədərki müddəti də sırf silahlanmaya sərf etdilər. İndi bunun həvəsini artıraraq gedirlər. Həvəsini artıraraq getmək bu nə deməkdir? Əgər Ermənistan mənim təsəvvür elədiyim ən azından 2020-ci ilin 27 sentyabr silahlı qüvvələrinin vəziyyətini halına gətirməyə qalxsalar, əgər maliyyə qaynaqları imkan verərsə ki, bu tam həcmdə bunu Ermənistana gətirsinlər, bu 3 ilə 5 il arasında tamamlanan bir məsələ olacaq. Yəni, hələ bu yaxın vadədə. Bu deməkdir ki, biz növbəti mərhələdə bu coğrafiyada Ermənistanın ata biləcəkləri, xüsusən də Azərbaycanın müdafiə doktrini və təhlükəsizlik konsepsiyasına təhdid yaradacaq bir ordunun yaradılmasını sahədə görürük. İndi biz nə etməliyik? Yəni, 3 il ərzində bu ola bilər. 3 ilə 5 ilə bu boşluğu dediyim o silahlanmadakı hansı hərbi texniki park arsenal olmalıdır, onu gətirsələr, demək ki, günün birində necə ki onlar... Yəni, gözləyə bilərik 3 il sonra biz? Təbii, bəs əslində mən deyəndə ki, bu hərbi texniki arsenal sahəyə inir. Bu demək ki, günün birində bu silahlar danışmalıdır. Kimə qarşı danışmalıdır? Ermənistanın dənizdən dənizə miatum, böyük Ermənistan iddiaları Azərbaycan əraziləri üzərinə idi də, siz dənizdən dənizə deyəndə Xəzəri nəzər tutulur. İndi dediyiniz yolları da bunlar danışıblar. Əsas yolları bilirsiniz də, okeandan İrana, İranın vasitəsilə bu daşımaları, bunları həyata keçirməkləri çətin olmayacaq əslində.